Sabahınız xeyir olsun qızlar. Həyatımda ilk dəfə bu 25 illik ömrümdə ilk dəfə sırnik hazırlamışam. Sirnik nədirsə adı ondan. Mən bunu ilk dəfə bonbonda yemişdim, kahvaltıda, səhər yeməyində və çox bəyənmişdim. Hazırlamada çox asanmış bu arada. İnşallah dadı da qəşəngdir. Hələ dadına baxmamışam, amma görüntüsü qəşəngdir. Bunun üstəsinə pudra şəkəri, çiyələk falan bunları da əlavə edərək qəşəng sunum edə bilərsiniz. Sadəcə elimdə yox onlar şu an. Deməli, sırnığın tərkibində kəsmikdir, pesoxdur, mannadır, yumurtanın sarısıdır, belə hazırlanır. Dadı çox qəşəngdir, biz bəyəndik. Bunu şokolad yağı ilə səbudiyə qəşəng olar. Amma mən düşünürəm ki, belə şeyləri mən yüngül olsun deyə sadə yeyə bilirəm. Çayımı da süzüb gəlmişik, çayımızı da süzüb gəlmişik. İndi isə bunu nuş eləyəcəyik. Asıl benim seninle evlendiğim güne lanet olsun be. Səbuyu da isti təndir çörək alıb. Çox gözəl görünür. Biraz gətirərkən soyumuş. Amma çox gözəldir. Bunu da görürsünüz də. Kənarlarından artıq yeyilib. Bir şey hazırlayandan sonra mənim darlama, yemək yediyim müddətdir. Qəşəngdir? Hə? Ona məcbur deyilmişim deyəsən. Pisdir? Şokolad yağı sür. Hər şey şokolad yağı sürtülməz. Elə yüngül yox, anlata bilmirəm. Məsələn, həmişə çayın yanında keks içmək istəmir adam, şokolad yemək istəmir. Yüngül belə nə şirin, nə turş bir şey axtar. Başa düşdün? Bu onun ortasıdır. Bunun yanında Xeyir nədir? şokolad yağı olsaydı, yox da marinum deyə bilərsən. Şokolad yağı olsaydı, tamam. Videoda skuşonla tökürdü içinə. Amma şurası ki, məsələn, mən krepi də yeyə bilmirəm şokolad yağı ilə, skuşonla ilə. Mən sadə krepi yeyirəm elə belə. Amma yəni 10 min yesen, bir 10 dənə yerdim. 10 dənə yemək istəmirəm axı. 2 dənəsi kifayətdir. Doymazdım. 50 saat əziyyət çəkir, 100 dənəsini pişirirsən, 2 dənə yeyirsən qalan qalır. Bəs deyirəm, birazdan çay istəyəndə yenə içəcəm demək istəyirəm. Qalır bu. Hə, Çəkil var. nə olsun? Bişib də? Hə? Bişib də? Kim haqlıdır? Haksız mıyım? Haksızsın. Haksız mıyım? Hı. Ne? Haksızım ben. Evet. Bu. Kim haqlıdır? Sakin ol Kemal. Sakin ol Kemal. Bu cins neyse. Şokolad yağı alım deyəcəm. Şokolad yağı alma. Mən kökəlirəm. Şokolad yağı aldım çoxaldı. Şokolad yağı. Sözündə belə kökəlir adam deyəndə. Deməli qızlar, bizim Səbu ilə ağlımıza karavan düşüb dəhşətli dərəcədə. Sadəcə Adana olacağımız üçün istəyirik ki, stabil bir yerdə saxlanılmış bir karavanda dincələk. Hansı ki, qabağıma belə karavanlar çıxırdı, dəniz kənarında saxlayır, orada manqalı, samavarı, hər şey olur. Bir günlük sadəcə istirahət kimi gedirsiniz və içində də qalırsınız. Baxın, burada da sizə göstəririk ki, belə dəniz mənzərəsi var. Dənizin kənarında olur. Bu arada bura bilgəhdir. Səbu deyir ki, Mərdəkana yaxın bir yerdir. Mən əsasən gün doğumunu izləmək və orada şəkillər çəkdirmək istəyirəm. Ona görə də belə bir şey çox istəyirəm. Alınsa, mütləq ki, sizə videoya da çəkəcəm. Qəşəng vlog gələr o zaman da. Səbuni işə göndərib Adeli yatışdırdığıma görə söhbət etməyə davam edə bilərik. Mən düşünürəm ki, belə şeyləri ertələməyin bir mənası yoxdur. Çünki ertələndikcə ertələnir. Mən də Səbu dedim ki, heç vaxt itirməyək, soruşaq. Əgər uyğunsa mayın ortalarında mütləq ki, belə bir şey eləyək. O da dedi ki, olar. İndi yazmışıq, cavab gözləyirik, görək. Günü neçədir, bir günlük. Mütləqsə də xəbər eləyəcəm bunlar haqqında. Çayımın yanında isə səhərdən qalan belə sırniklərim var idi. Onlarla içəcəm. Mən çox bəyəndim. Çayın yanında mən belə şeylər yemək sevirəm. Deməli qızlar, özüm biraz soyuqlamışam. Artıq axşam olub və heç halım yox idi ki, mən kameranı başladım. Bibi də mənə belə doğğa gətirmişdi. Səhər tezən də Səbu təndir çörəyi almışdı. İndi bunu yeyəcəm. Sabahınız xeyir olsun qızlar. Getmişdim xalagilə və oradan qaydanda marketə girdim və dedim ki, elə gəlmişkən sizə də çəkim. Mən bilirsiniz ki, tava axtarıram. Burada belə tavalar var idi. İndi sizə qiymətlərini də göstərəcəm. Məsələn, bu 20 manatdır. Bu formada da bir tava var idi. Amma bilmirəm bunların keyfiyyətini. Əgər alıb siz yoxlanmısınız və bəyənmisinizsə, mütləq mənə fikirlərinizi bildirərsiniz. Yəni sədərə getmədən sizcə belə 2-3 tava almağım məsləhətidir, yoxsa gedib dəst halında almağım həqiqətən də bilmirəm. Burada başqa belə avadanlıqlar
da var idi mətbəxə aid və bura Bazar Store-da onu da qeyd eləyim. Belə məsələn mikserlər var idi, 18 manata düşmüşdü. Sonra belə qəhvə dəmləyən 9.95 idi. Burada bir dənə qab gördüm Karacanın. Baxın bunlar. Bu mavi olan məndə var. Sonra bunun kasası da məndə var. Elə bu rəngdə. Bəlkə də görmüsünüz videolarımda. Bunun da qiyməti 5 manatdır bir ədədinin. Sonra burada məsələn bunun böyük qabları da var. Bunlar da məndə var. Çox gözəldir həqiqətən. Qəşəng görünürlər. Baxın, o bej rəngli qabın belə mavi rəngi də var. Sonra özüm üçün belə bir xlepsi götürdüm. Sonra burada baxıram ki, mənim sevdiyim çudolardan varmı? Boğazım ağrıyır, amma dünəndən bəri də onu istəyirəm, amma görmürəm. Deyəsən heç yoxdur da burada. Burada çoxlu endirim var. Görəndə şoka düşdüm. Məsələn, burada long cipslər düşüb 2 manata. Çox qəşəng qiymətə düşüb məncə. 1.99 idi. Fərqli çeşidləri. Duyucu vasitələrin də qiymətləri çox qəşəng endirimdə idi. Bingolar 8.29 idi. Ariellər 7-yə düşmüşdü. Burada sliplər 4.99-dur. Səbuy aptekdən mənə 6 manata gətirmişdi. Rossmanda da 6 manat idi. Amma Bazar Store-da 5 manata satılır. Mən burada slipinin təzə növünü gördüm. Daha doğrusu görürdüm, amma heç almamışdım. Belə bunlar hamısı qida ilə təmas edə bilən nəm safetlərdir slipinin. Sonra Bafuri gördüm. Bilməm TikTokda görmüsünüz yoxsa yox. Zarla Günay çifti durmadan bunu reklam edirlər. Qarğıdalı götürmək istəyirəm özümə, çünki salat düzəltmək istəyirəm. Ona görə bundan səbətimə əlavə eləyirəm. Sonra baxıram. Əvvəllər bu cipslər o qədər sevirdim ki, Pringlesləri və qiymətlərini çox dəhşət qaldırmışlar. İndi görürəm ki, 5 manata düşüb. Məncə 5 manat verməyə dəyəcək bir daddadır, həqiqətən. Ada üçün burada brokoli götürürəm. Sonra belə meyvə yerləri mənim çox xoşuma gəlir, çox estetik görünür. Baxın, burada mənim ən sevdiyim King Kong var. Gözəl görünür, amma düşünürəm ki, bazarda daha ucuzdur. Qarpuz da varmış qızlar. Qarpuz nə vaxt çıxıb ki, tez deyil. Qiyməti də 2 manat 29 qəpikdir. Belə qəşəng görünürlər hamısı. Meyvəmiz var idi deyə bir şey almadım. Sonra Adel üçün Gerkules götürdüm. Gerkulesdən bunu yedizdirirəm Adelə. Qiyməti də endirimə düşmüşdü. Bunu da səbətimizə əlavə eləyirik. Sonra baxıram. Sallama çay istəyirəm. Evdə sallama çay bitib. Ona görə də burada Betanınki endirimə düşüb 85 qəpiyə. Yox, Paşanınkidir bu. Paşanınki 85 qəpiyə. İçərisində 25 ədəd. Bir də var Paşanın premium versiyası. Bunda içərisində 20 ədəd var deyəsən. Bu daha ucuzdur. Bunu da götürək. Dadlarının ikisini də bəyənirəm. Sonra burada bilirsiniz nə gördüm? Qəhvələr gördüm. Məsələn, Dibek qəhvəsi olsun, Osmanlı qəhvəsi olsun, Menengiç olsun. Məsələn, bu mənim aldığım da burada 5 manatadır. Amma Səbuy bunu 3 manata almışdı endirimdə. Amma bizdə dəhşət baha satılır bu qəhvələr. Yaxşı olar ki, bu qəhvələri Trendyoldan sifariş verəsiniz. Mən sifariş vermişəm. Gələndə mütləq sizinlə bunu paylaşacağam. Məsələn, Menengiç qəhvəsini Səbuy çox sevir. Daha şirin sevirsinizsə, ağız dadınıza uyğun olacaq. Sonra bura gəlirəm, özümə suxarik götürməliyəm salat üçün. Malzəmələrdən bu yoxdur. Qiyməti 1 manat 29 qəpikdir. Bunu da səbətimizə əlavə edirik. Lokum gördüm indirimdə. Görün bu necədir. Əslində Can markasının lokumları qəşəng olur. 2.29-a düşüb bu lokum. Sınamaq üçün götürüm. Alacağım başqa bir şey yoxdur. Ona görə də mağazadan çıxıram. Və qızlar, evə gedib çatmalıyam. Səbuy işə getməlidir və biraz da mənim baldızım gələcək. Mənə sistem köçürəcək. Dediyim kimi biraz soyuqlamışam. Və evə gəldim. Sistem qoşuldu bu formada. Bugün ikinci gündür. Dünən də qoşdurmuşdum bu arada. Səs gəlir. Adışım mutfağımın səsi. Dünənləri bu qoluma, bu günləri bu qoluma bir sistem yedim. Bitdi. Baldızım getdi. Zərfə yəni. Və mən də gələndə marketə girdim. Marketə nə almışam, elə istədim ki, sizə də onu göstərim. Deməli, mənim bir salatım vardı. Bunu paylaşmışdım həm də ki, hansı salat idi. Ona gedən malzəmələrdən mən bu suxarı istifadə edirəm. Bir ədəd belə suxarı aldım. Bir də evdə tutarmışdı qarğıdalı. Bu qarğıdalıya mən bu Bazar Store-un öz markası olan Gülüm qarğıdalısını da sevirəm. Ona görə də bunu da götürdüm. Evdə mayonez var. Mən bu 3 məhsulla tez acanır. Deyirəm ki, bu telefonun əsas da iPhone-ların. Bu arada səsim gedib, hiss edirsiniz. Bilmirəm, səsimi düzəltmək üçün nə edəcəm. Bu iPhone-larda yer problemindən bezmişəm, day. Allah haqqı. İndi bir də videonu dayandırdım, heç bilmədim mən harda qaldım. Gedib bir də son silinənləri silmişəm ki, yer açılsın. Deməli, Dr. Körnerin belə bir xlepsisini gördüm. Belə.
Mən çörək sevmirəm, ət sevmirəm, kartoşka sevmirəm, yemək sevmirəm. Heç nə sevmirəm. Ona görə belə lazımat şeylər yeyirəm. Sonra evdə bəzən çay dəmləməyəndə ya da belə istəmirəm ki, bir dəfə içmək üçün bir də çayı heyf eləyim. Yəni gecə falan məsələn çay istəyirəm, dəm olmursa heyf eləmək istəmirəm səhərə qədər. Ona görə belə endirimdə olanda belə çaylar alıram. Bu paşa çayı ümumiyyətlə mən sevirəm. Qəşəngdir, premium. Bu 20 dənə var içərisində və bu düşmüşdü 79 qəpiyə səhv eləmirəmsə. Paşanın bir dənə də belə 89 idi deyəsən. Bu da endirmə düşmüşdü. Bunun içərisində 25 ədəd var. Belə götürdüm. Sonra qənd götürdüm. Vaxtım yox idi, çox tələsirdim. Ona görə əlavə edeyim. Vaxtım yoxdur, çox tələsirdim. Səsim də yavaş-yavaş biz aramızdan ayrılır. Açılmaq olmur ki onu, sən aç. Hə, belə qənd götürdüm, tələsirdim. Normalda açıq alıram. Amma elə gördüm bunu götürdüm. Bu arada qiyməti 1 manat 39 qəpik. Bunu götürdüm. Bir də Slipinin sırf mətbəx üçün Slipi, lütfen əməkdaşlıq yapabilir miyiz artıq? Onlar da məni görmür. İsrarla məni görmürlər. Slipinin mətbəx üçün olan bu salfetini aldım. Yazıb ki, parfümsüz doğal içerikli, greyfurt severiz. Mutfaq havlusu. Bunun diğer havludan fərq edə bilirsiniz nədir? Qida ilə təməs edə bilən bir yüzeyicidir. Ona görə mənim üçün yəni daha yaxşıdır digərindən. Məsələn, digəri ilə tozları alıram, yaşıl rəngində olan. Burada deyilində hazırda. Yaşıl rəngi ilə. Mən nə qədər, bu səslə mən nə qədər ciddi ola bilərsiniz ki? Amma qulaq aslında danışıram burada. Hə. Yaşıl rəngində olanla toz alıram, güzgüləri silirəm, amma bununla da mətbəxə aiddir. Bunu istifadə edirəm. Həm də qiyməti 4.99-a, yəni 5 manata düşmüşdür. Məncə əladır. Bunu götürdüm. Sonra bir paketimiz bitdi. Ondan sonra belə çörək bir ədəd. Bu yazdı ki, çörək alarsan. Sonra xlepsi neymiş? Gerkules. Adı Gerkules yedizdirəm adı və bizdə tez-tez bitir. Ona görə onu aldım. Sonra adıyla brokoli aldım. Brokoli. Bunun qiyməti 4 manat 80 qəpik. 4.80. Ne baha almışam. Vay vay vay. Kilosu 7 manatıymış. Bilmirdim bu kadar baha olduğunu. Normalde düzü brokoli 3 manat olur. Baha almışam. Fikir verməmişəm. Alıp çıxmışam. Eyb yoxdur. Onsuz da baha satlar neyse bu aralar. Tərəvəzlər bu aralar aldı başını gedir. Bir də belə işte qovrulmuş lokumunu almışam. Bunu açdım. Qaba tökdüm. Amma böyle sizə içində göstərim. Bəyəxləri zərfə ilə çay içirdik deyə açmışdım. Amma içi bu formadadır. Mən xoşlayıram ki, lokumların içində belə fındıq olsun. Mənə görə daha dadlı olurlar adi lokumdan. Və kahve falan hazırlayanda, yanına verəndə mən bəyənirəm. Özüm də kahve içənəm deyə. Yanında olanda qəşəng olur. Ona görə də bir dənə də lokum aldıq və bitdi. Amma sadəcə bununla bitmədi. Deməli marketdən çıxmışam, taksi vurub qaydırdım. Metro üstərinə getmişdim. Gördüm ki 5 dəqiqəyə gəlir. Dedim ki o zaman ne yapayım? Bir anne olarak. Girdim orada Sunay'a. Sunay mənlə reklamlıq eləmir. Yəni əməkdaş deyil. Reklam eləmirəm. Sadəcə aldığımı göstərəcəm sizə. Mən Sunay'ı çox bəyənirəm. Adel'in 3-6 ayına qədər Adel'in paltarlarını gedib oradan alırdım. Ondan sonra Temu çıxdı. Başladım Temu'dan vurmağa. Çünki demək olar ki eyni qiymətə gəlirdilər və Temu'da daha gözəl çeşidlər olur sözün açığı. Adel'e pijama istirdim nə vaxtdandır. Nə Temu'da tapdım, nə Panda'da tapdım. Yəni yaşına və razmerinə uyğun. Ona görə Adel'e pijama aldım. Amma çox şeker. Buna bakın bir dənə. Çok güzel değil. Ürəkli. Çok qəşəngdir məncə belə. Bunun 1-2 yaş olan da var idi. Amma Adel'e gecədir rahat yatsın deyə 2-3 yaş aldım ki bol olsun əyninə rahat yatsın. Mən özüm də bol geyinməyi sevirəm pijama olaraq. Və bu da onun şalvarıdır. Məncə çox şirindir və bu 14 manat idi düşünə bilirsiniz dəst olaraq. Ona görə mən Sunay'ı bəyənirəm. Tez bazar yəni orada sadəcə girdim içəri dedim ki mənim 5 dəqiqə vaxtım var. Mənə təcili pijama 2 yaşlı qızıma sağ olsunlar standı göstərdilər. Çünki oranı axtarana qədər biraz vaxt keçərdi də. Standda tez bəyəndim, götürdüm. Qiymət də uyğun idi mənə görə. Və bir dənə marka götürdüm. Belə.
Bu markanın da qiyməti 2 manat 80 qəpikdir. Bu arada Sunayın bir dənə fərqli özəlliyi var. Sunaydan özünə xas bir qoxu gəlir. Düşünürəm ki, Sunayın havalandırmasında ya da orada bir ətir qoyublar, sırf oranı havalandırsın deyə. Və bütün paltarlarına o iyi hopur. O da gözəl idi, ətir iyisidir. Amma yəni mən burnuma bu iyi gələndə mən Sunayı xatırlayıram. Yəni o dərəcədə bir özlərinə uyğun elə bir ətir çıxardıblar. Bütün paltarlarından eyni iyi gəlir. Belə bunun üstünə məsələn 100% pambıq və 1 yaş yazılır. Amma mən bunu Adelin 2 yaş olur, 20 aylıqdır. Amma gördüm ki, Adel o qədər də kök uşaq deyil. Ona görə də düşündüm ki, elə bu ona olacaq. Ona görə də bir dənə də marka götürdüm. Toplam 2.80 və 14, 16.80, 17 manat pul verdim. Çox da məncə başarılı. 5 dəqiqədə elədiyim Adel üçün bir alış-veriş idi. Belə qızlar. Videonu istəyirəm ki, burada sonlandırım. İzlədiyiniz üçün çox-çox təşəkkür edirəm. Başqa videolarda görüşəndək sizi çox sevirəm. Kanala abunə olmağı, yaxınlarınızla paylaşmağı. Təbii ki də telefonumun zarikası söndü və gəldim başqa yerə ki, sizdən sağollaşmağım yarım qalmışdı. Can, bağlıyam, yaxşı sağollaşım, qızlara sağ ol deyim, gəlin. Çox sağ olun qızlar, kanala abunə olmağa. Hə, yaxşı. Yaxşı, ağlama. Kanala abunə olmağa, yaxınlarınızla paylaşmağı unutmayın. Sizi çox sevirəm. Hələlik.